Rəqəmsal idarə etmədə süni intellekt mövzusunda beynəlxalq konferans keçirilir. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzinin təşkilatçılığı ilə onlayn formatda keçirilən konferansın açılış mərasimində Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Avropa Şurasının İnformasiya Cəmiyyəti və Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin direktoru Jan Clayson və Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov iştirak ediblər. Ülvi Mehdiyev süni intellektin idarə etmədə perspektivindən asan xidmət olaraq yeni nəsil dövlət xidmətlərinə keçiddən danışıb. Agentlik sədri Prezident İlham Əliyevin tapşırığına əsasən işğaldan azad olunmuş rayonlarda həyata keçiriləcək Smart City layihəsindən də bəhs edib. Lütfizadənin xatirəsinə həsr olunmuş konfransda Azərbaycan, Türkiyə, Britaniya, Kanada, Estoniya, Koreya və digərləri olmaqla ümumilikdə 22 ölkədən 56 spiker çıxış edir. Beynəlxalq tədbir aprelin 27 və 28-də də davam edəcək.